Sentyabrın 1-də Azərbaycanda növbədənkənar parlament seçkiləri keçirilir. Seçicilər 125 seçki dairəsi üzrə 6343 seçki məntəqəsində səs verir. Milli Məclisə 125 deputat yeri uğrunda 990 namizəd mübarizə aparır. Amerikanın səsinin müxbirləri ilk olaraq Bakının Səbail rayonu ərazisində 23 saylı Səbail Nəsimi seçki dairəsinin seçki məntəqələrində səs vermənin gedişini izləyib. 23 saylı Səbail Nəsimi seçki dairəsinin 27 saylı seçki məntəqəsinin sədri Xanım Sultanova bildirib ki, insanların sərbəst səs verməsi üçün hər cür imkan yaradılıb. Seçkilərin hazırlıq vəziyyəti necədir? Bülletenlər çatdırılıbdır mı? Yəni seçki ilə bağlı məntəqədə vəziyyət necədir? Bizim məntəqəmizdə 23-cü dairənin Nəsimi Səbail seçki dairəsinin 27-ci məntəqəsində seçkiyə tam hazır vəziyyətdəyik. Biz artıq demək olar ki, bir həftə qalmış bütün bülletenlərin hamısı paylanıb, hətta yay mövsümü olduğuna baxmayaraq telefonlarla əlaqə saxlanılıb. Seçicilər özləri müraciət ediblər və biz onlarla hətta kənar yerlərdə də görüşüb onların bülletenlərini çatdırmağa çalışmışıq. Xəstə olanlar isə bizim məntəqəmizdə 11 nəfər xəstəmiz var, onlara evlərə daşınan qutu gedəcək və hələ ki, hər bir şey qaydasındadır. Nə qədər müşahidəsi qeydiyyatdan keçir? Qeydiyyatdan artıq neçə müşahidəçi keçib? 30-a yaxın müşahidəçimiz keçib qeydiyyatdan. Hardasa 30-a yaxındır. Hələ də gəlir müşahidəçilər. 5 nəfər isə gəldi, keçdi. 35. 35 nəfər. Maraqlıdır ki, Amerikanın səsinin müxbirləri olduğu bir neçə seçki məntəqəsində müxalifətdə olan siyasi partiyaların müşahidəçiləri qeydə alınmayıbdır. Bununla yanaşı, iqtidarda olan Yeni Azərbaycan Partiyasının və müstəqil müşahidəçilər seçkilərə hazırlığı müsbət qiymətləndirib. Müşahidə etdiyimiz seçki məntəqələrində seçki aktivliyi hiss edilmir. Bakının mərkəzi küçələrində belə insanlar az gözə dəyir. Amerikanın səsinin müxbirləri Bakının küçələrində çoxsaylı insanlara müraciət etməsinə baxmayaraq, onlar kameraya söz deməkdən çəkinir. Danışanlar isə bunları deyib. Azərbaycanda bugün parlament seçkiləri keçirilir. Parlamenti sizin həyatınızda rolunu necə qiymətləndirərdiniz? Belə orta, tam razı deyilik 100%-dan. Belə orta, bəzilərinin çıxışları, hərəkətləri xoşa gəlibdir. Bəziləri heç yəni, maraqlanmır əhali ilə. Mənim üçün necə deyilsə. Bəs önəmli bir şeydir, çünki parlament seçkiləri vacib, hər vətəndaşın vacib borcudur. Ona görə hamı kimi mən də iştirak eləmək istəyirdim. Bəs həyatımızda rolu nədən ibarət parlamentə? Gələcək üçün nəsə yeniliklər, nəsə yaxşı bir şey gözləyirəm təbii ki, hamı kimi. Bəs indiyə də həyatınızda bir rol oynadığını qeyd edə bilərsiniz mi parlamentdə? Deyə bilmərəm indiyənə kimi, amma ümidim var. Bugün Azərbaycanda parlament seçkilərdir. Parlamentin sizin həyatınızda, cəmiyyətin həyatında rolunu necə görürsünüz? Rol oynaya bilir mi? Nə deyim? Tapdıq Fəradoğlu, Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.